Yeni bir kanal tapmışam, çox xoşbəxtəm. Əhvalım olmadıqda girib videolarına baxıram. Yadınızdadır Türk qardaşlarımızın o vaxtlar ibrətəmis, vicdanlıq üzrə bizə dəstək keçən Sirlar dunyasi adinda TV proqramı var idi. Hər bölümü fərqli personajlarla, fərqli hekayə ilə davam edirdi. Samanya o TV-də gedərdi. Nəysə, onların Sirlar dunyası varsa, bizim də həyat varsa biz var. Sirlar dunyası 2004-cü ildə yayınlanmağa başlamışdı. Bizim e, proqramımız isə 2012-də, 2012. Mən necə bu videolara qazılmışam? Amma ebi yox. Ruslar demişkən, "Luchshe pozdna chem nikogda." Yayıncıyis vaxt keçdi deyil. Başladıq. Danışım. Baş qəhrəmanımız Şakir. Taksis kimi işləyib ailəsini dolandırır. Esta dolvar sənin ata dolma istəyirmi? Başqa şey bişirərəm. E... Başqa ürəyin nəsə bir şey istəyir? Bax, sənin xətrinə dəyənə, bilirsən də yəni. Bilir, nə yeyərəm. Uşaqın dolma istəsə, deməli dolma bişirəcəksən. Bir dəqiqə deyan? İşidmirə? What the hell is even that? İl 2012. Həmin illər yollar çox pis gündə idi. Bir dəqiqə. İndi də elədir. 10 il ərzində heçnə dəyişməyib. Polislər rast gəlmədən əldən çıxarsaydım buyur ki. Hə. Gazel şoförü yükünə daşır, məlum deyil, amma polestən qorxursa, deməli ilegal bir şey ola bilər. Nə çox axtarış olduq yeri. Dairədən dön, aha. 100 metr qabağa. Eh, navigator növbəmdə vaxtarıydı. Əlimizdə olanların qədrini bilin. Sükən arxasında əyləşan Gazel şoförü diqqətsizlikdənmi deyim, gözün zəifliyindənmi deyim, yolda dayanan taksiə gedib girir. Lanə şeytana. Özüstə sen məsuliyyət ikimizi boynuna atmaq istəyirsən, hə? Yoğ, əgər e, telefonla danışa-danışa gilsəyd və ya taksi hərəkətdə olub qəfildən tormoz versəydi, deyərdim hə. Amel olmadı. Polisa zəng eləyim indi? Qardaşım, gəl özümüz həll eləyək. Polis adını eşidən kimi təklif edir, öz aralarında həll etsinlər. Şakir təklif edir ki, tanıdığı ustanın yanına getsinlər. Bir az qabağa düşmək üçün Şakir ustaya göründə təklif edir. Maşının xərci nədsə, 2 qəpdir. Ağsaqqal artistidir və qəzel şoförünə qiymət oxuyur. 300? 300? Hə, hə, hə. 250 manatlıq eşi 300-ə qiymətləndirirlər. Pulu da usta ilə yarı-yarı bölürlər. Məncə filmin adı taksi yox, icbari sığorta olmalı idi. Evə bazarlık etməli olan adam gedir və artıqlaması ilə bazarlık edir. Ustaya gələndə isə rejissorumuz çox incə bir məqama toxunur. <laughs> Görürsüz nə oldu ustanın əlinə? Görəsən rejissor burada nəyə çatdırmaq istəyir? Heç nə səbəbsiz olmur. Usta hansı əllə o pulu götürdü? Sağ əllə. Tutursuz indi söhbəti. Bu məntiqdən əslında dilinə də nə olmalı idi, çünki o məbləği səsləndirmək üçün dil böyük rol oynuyurdu. 300 manat ziyanə düşən qazel şoförün birdən bəxtə gətirir. Yük daşıyan adamların qazeli nasaz olduğuna görə yolda qalırlar. Təklif edirlər ki, onların yükünü transfer etsinlər kişinin maşınına və əvəzində 400 manat pul versin. Biz bunun 400 manatla razılaşmışdıq. Ham sizə göstərək. 305. Görürsüz? 300 manat qaytdı. Fransız xalqı kəf eləyir. Ərzaqlar alındı, dolmalar bişirildi. O biri kişinin də 300 manatı qaytdı. Həm xeyirdədi. Əla. Bir az qabağa düşən Şakir özünün vuxadnoy götürür. Ata, sabah da dincəl mən çıxaram taksi ilə. Yaxşı. Həyat bu mirangdır, bu bir faktor. Dəngəyaracılar görün nə edir. İndi isə taksi maşını qəza törədir və qazelə girir. Hansı qaz elə? Ey necəsə. Bumirank dedi, dedi, dəy bu qədər də yox da. Bu adam dünən Ağdaşa getmirdi? Hələ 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 Hələ. Ağdaşa. Nə ara qayıtdı Bakıya? Bu böydə şəhərdə girləsi, vurlası başqa maşın yox idi. Ha? Mütləq bu kişi olmalı idi. Bir dəqiqə deyin. İndi siz demək istəyirsiniz ki, bütün yol boyu maşını belə sürüblər bu adamlar. Bu feri faranı çıxardıblar, amma bu dəmir parçasını yox. Yaxşıdır görüm bunun xərci nə olacaq? 300 manat. Nə? 300 verirsən mənə, 150-sini qaytarıb verirəm sənə. Zarafat eləmə qurbanın o, oğlum. Bu səfər məncə doğrudan da xərç daha çox idi. 150 manat istəməyə normal değildi. Okay, bu mirac falan hər şey xoşdur. Bu adam 150 manat aldı, 150 manat verdi. Evinə bazarlık elədi? Elədir. Maşını təmir olunur, olunur. Usta qazanır. Qazanlar. Şükür Allah'a ki heç kimə heç nə olmayıb. Olan bir dənə bu adamı oldu. Yaxşı, adamın 300 manatı yeri qaytdı. Bəs maşına dəyən ziyan? Budu sizin ədalət. Birinci səfər öz səhv idi. İkinci səfər ki öz səhvə değildi. Bu adamın maşınına dəyən ziyanın xərclərini kim qarşılayacaq? Görürsüz yenə də deyirəm, icbari sığorta. Kaş bu video hansısa bir kasko şirkətinin reklamı olardı. Maşını olub da kaskosu olmayan insanlara buradan səsliyirəm. Bu filmə baxıb yaxşı-yaxşı düşünüb bir nəticə çıxardın. Biz bununla 400 manata razlaşmışdıq, <laughs> 300 bəs. Yolçu da ata ora. Hamsını götürmək lazım idi. Bu vizeni göstərir bilir misin? Nəyi? Deməli həyatda düz olmaq həmişə düzgün deyilmiş. Əngül Məlis bilirsiz nədir? Biz Qazelin nə daşıdığını və polestən niyə gizləndiyini sona qədər anlamadıq. Doğrudan hər gün rayondan Bakıya bu adam nə daşıyırdı ki, polestən gizlənirdi? Narkotik daşıyırmış. Yerli sırlar dünyası rubrikanın sonuna çatdıq əziz dostlar. Aldatmayın ki, aldanmıyasız. Vurumayın ki, Orolmayırsınız. Bu kanalda nə qədər izlənəcəsi ibrətənamiz videolar varsa, çalışacağam hamısına baxın və ara sıra bəzilərini şərh edin. Bu günlü həyat dərsi bəsdir. Növbəti filmlərdə görüşərik. Sağ olun.